Yardım duruyorum bir zümbül kendinde. Könüllü olarak Sultanov Zahir Elyaroğlu. Könüllü torpağlarımızın müdafiyesine yolladı. 5 nefer aile yüzüne bakmayarak Allah buna o kadar gayreti verip vatanına sevgisi olan bir insan kimi ve o yola düşüp adı sanı füzülü döyüşlerine koşulup könüllü batalyonda iştirak edip neyinki bu adam Hürzümbül kendinin bütün yardımının Azerbaycan'ı fahredir. Bunu müvekkati olarak vatana eve yola salıblar. Bunu karşılamak için rayon idare müessesesi rehberleri, yardımlının vatanperver gayretli olanları, vatan için döyünen yoldaşlar hamısı burada iştirak edirler. Dedəri elimizin dedəri ziyalıları, şairleri, poşt arası müdür Anar müəllim buyurur. Ürək sözlərizi, Anar müəllim burada. Rönümüzün fəxri, şairimiz Sakitli kim burada, İqbal Nəhmət burada. Gənclər İdarəsinin rəisi Anar müəllim burada. Muzeyin direktörü Əli müəllim burada. Bütün ziyalılar, bütün yardımlının fəxri, qəlbi döyünən, yurd üçün, sevgi üçün, İngitlərimiz üçün döyünən yoldaşlar buraya yaşayırlar. Buyurun, xayiş edəyim, ürək sözün sizindir. Anar müəllim, buyurun. Bu Azərbaycanın böyük vətən müharibəsidir. Hər birimizin borcudur bu müharibədə iştirak edir. İştirak edə bilməyənlər acil zəfərdə dəstək olmalıdır. İnələrindən nə gəlirsə dəstək olmalıdır. Bu Zahur qardaşımız könüllü olaraq tamamilə belə deyək də komissarlığın xətti ilə olmadan öz istəyi ilə batalyon yaradırlar və müharibəyə gedirlər. Müharibədə 70 nəfər könüllü gediblər. Şurallah 70 nəfər hamısı sağ-salamat ailələrə dönür. Bunların da dönməyində məqsəd ondan ibarətdir ki, qaydandan sonra inşallah komissarlığa müraciət edib yenidən cəbhəyə yol almaq. Yəni rəsmi şəkildə. Allah onların hamısını qorusun. Allah şəhidlərimizə rəhmət eləsin. Yaralımıza da şəfa versin. Buyurun, buyurun. Bugün qürur verici bir gündür. Yığılmışıq bütün vətənpərvər oğullar. Qardaşımızı qarşılayırıq. Bir neçə gün öncə bir şəhidimizi qarşılamışdıq. Yardımlı şəhidlərini qarşıladıq. İndi də bir qürur hissi ilə gözəl əhvar ruhi ilə bir qazi qardaşımızı qarşılayırıq. Fərqi yoxdur, o Burzumur kəndindən döyür. Bütün yardımın mərd oğludur. Bütün Azərbaycanımızın mərd oğludur. Hamımıza təşəkkür edirik ki, bugün bəli, qazımızı qarşılamağa yardımdan vətənpərvər oğlanlar gəlib. Hamımıza təşəkkür edirik. Bax, bu gül balalara da gələcəklə xoşbəxtlik arzulayırıq. İnşallah ataları kimi. İkisi də qəhrəman oğlanlarıdır. Qəhrəman olsunlar, vətənə xidmət eləsinlər. Sağ olun, İqbalın. Bəli, bu günləri ən sevimli günlərimizdən biridir. Ən igid əsgər bizim əsgərdir. Qəhrəman əsgərlərdir. Var olsun bizim ordumuz. Hal-hazırda indi bizim qazımız gəlir. O qazımız ki, Cəbrayilin, Füzulinin, kəndlərinin özünün azad olmasında ən böyük xidmətləri olub. Səbirsizliklə gözləyirik. İnşallah, bu Azərbaycan bayrağı, bu gül balamızın əlində tutulan bayraqlar Azərbaycanımızın bütün bölgələrində, yəni işğal olmuş bütün bölgələrində, Dağlıq Qarabağda, yəni ətraf rayonlarında, Kəlbəcərdə, Laçında, Qubadlıda, Zəngilanda, Şuşada, Xocavənddə, Xocalıda, hamısında təbii ki dağılacaq. Eşq olsun Azərbaycan ordusuna. Eşq olsun. Var olun, var olun el adamları. Sağ ol, Sakit müəllim, sağ ol. Sağ ol, müəllim, buyurun. Çox sağ ol, dəyərli qardaşlarım dedi, bizim bu torpaq, bu yardımlı torpaqı həqiqətən qəhrəmanlar diyarıdır, belə deyərdir. Bugün bizim qardaşımız Zahur qəhrəmanlığa göstərib döyüş bölgəsində. Bugün o bizim rayona gəlir və onu qarşılamağa bütün onu sevənlər toplaşır. Təkcə o Bürzümbül kəndinin yox, bütün Azərbaycan oğludur. Eləcə yardımın mərd közahiti oğludur. Allah ona can sağlığı versin. Vətən, onda vətəndir ki, belə gid mübariz oğulları var. Eşq olsun vətən oğullarına, eşq olsun Ali Başkomandanlara. Vətən sağ olsun. Sağ ol. Oğullarına fəxr edir. Buyurun müəllim, sizə ürək sözlərinizi deyin. Sağ olun. Bura gələnlərin hamısına öz minnətdarlığımızı bildiririk. Çox sağ olsunlar, əziyyət çəkiblər. Allah razı olsun sizdən müəllim. Çox sağ olun. Biz də bura gələn yerlərimizə hamısına minnətdarlığımızı bildiririk. Biz belə yerimizlə, kətimizlə fəxr edirik. Eşq olsun Ali Baş Komandamıza, eşq olsun ordumuza. Allah qoysə qələbə bizimlədir. İnşallah. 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 İnşallah.
gelenler. Hacı Cavut, Allah sizi korusun. Buyur. Şükür Allah, bu cin sevindirdi. Beşerdi Cagabo. Şükür Allah'a, biz inşallah gazimizi karşılıyor. Allah'ın kömürlüğüne. İnşallah torpaqlarımız azad olsun. Hamımız yığılaq, elə bütün qaziləri, bütün əskərlərimizi, zabitlərimizi belə alqışlayaq və belə bir kolonla inşallah, belə bir karvanla inşallah gedək işğal altında olan torpaqlarımızı ziyarət edək. Amin. Allah sizə həmcə can sağlığı versin və belə sevindirici günlər olsun ki, inşallah qazını qarşılayaq. Allah sizə kömək olsun. Sağ salamat gəl. İnşallah. Yardımın iki doğullarının açsan qazanım. Yəni hər hamımızın məlumatı var. Hərbi hissələrdə saçmalı bir məlumat acı. Dastan yazırlar, həqiqi dastan yazırlar. Canım bölgəsi. Və yardım, yəni bu xeyrə cəmiyyəti olaraq mənim məlumatım var ki, və arxa cəbhədə də, inanın bəlkə də yardımlı qədər, yəni vətənpərvər olanlar, iş görənlər, yardım edən bir adam mən tanımıram. Yəni, xəbəriniz var, hamınızın bilirsiniz ki, hər dənə yardım aparın cəbhə bölgəsində buraxmırlar, ancaq yardımın adı yazılan kimi, onu deməli cəbhə bölgəsində buraxırlar. Bu yardım üçün böyük bir fəxirdir. Bu biz üçün böyük fəxirdir. Kimlər o yardımda iştirak edir, kimsə arxa cəbhədə, ön cəbhədə iştirak edir, Allahımızdan razı olsun. Ürəyinizə qurban, sizin niyyətə vətənpərvər ürəyinizə qurban. Ha kardeş gel. Gördün ya burada. Ya hem yormuyor, askerim yormuyor. Giden harbi komiser lazım. Giden şey şeyler. Böyle satmayalım. Ziyaret yani böyle şey. Şeyler komiser ziyaret. Başka bir yere gitse dönmüyor. Dönemezse düzgünlük. Boş et. Bizim asker. Hem böyle asker, bizim asker. Hem böyle asker. Yemek asker, bizim asker. Finansdan sağ ol. Yaşma göre ne eliyor? Karabağ bizimdir, bizim vatan. Karabağ bizimdir, bizim vatan. Rahman bizden razı. Allah size razı olsun. Allah bizim halkımıza değmesin. Allah bizim ordumuzu korusun. Amin. Allah bizim şehitleri rahmet edesin. Yani yani onların ballarını, onların şahları, körpelerini baş, kabağında baş eğer. Allah Allah hiç vakit Azerbaycan ordusu onların kanı koymayacak yerde var. Valla. Allah hamd olsun. Elə fikirləşməsinlər ki, erməni dağası Azərbaycan ordusu məsələn şəhidlərinin qanı yerdə qalacaq. Qəti də qalmayacaq. Çox sağ olun, Allah razı olsun. Sağ olun. Otur. Allah səndən razı olsun. Çox sağ olun.
sana gitmeyen saya gelmez yüreğler. Mezarlar sıra sıra, baştaşları yanmayan, bu torpakta uyuyor saysız yiğit kahraman. Şehitler hiyabanı, kalbimizin yaşları, bir çel seven yüreğin naçan casirdaşları. Şehitler hiyabanı, tarihin düğünleri, milletin mehmeçum, düşünen beyinleri. Bizim bu xalqımız olmasaydı, bu dəstəyimiz olmasaydı, biz heç kimizdik. Şükür Allah olsun ki, məmur düşmanlarımız bizim qabağımızda qalsın. Allah hamd olsun. Saçməli, qarlar diyarından elan eləyək. Ali başkomandarımız İlham Əliyev cənabları, ziyanlılar adından, ziyanlılar da, fəhlələr də, bütün xalq, 40 mindən yuxarı yardım xalqı sizlə bir yerdə. Bir yer göy. Yaşasın, eşk olsun Ali başkomandana. Mən qələbə istəyirəm. Yaralıdır Azərbaycan məmləkətim. Ey buyurdum vətəndaşı, ayağa qalx. Qalx ayağa, Ulu Tomris. Cavanşirim, Səttərxanım, Xiyabanim, Babəkim, qalx. Qalx ayağa baş salyan. Gəncə Qazaq, Qax Balakən, Zaqatala, Şəki, Şirvan, Lənkərandan, Astaradan, Masallıdan, Yardımlıdan, Cəllabaddan, Sabrabaddan, Saatlıdan, Beyləqandan, Dəridağdan, Göyçəyə bax. Yox gündüzüm, yox gecəm, Atlantikdən sakitəcən, zərbə, zərbə istəyirəm. Mən qələbə istəyirəm. Mən qələbə istəyirəm. Qalq ayağa, qalq ayağa. Qoca Təbriz, Şah Sabalan, Qın Zəncili biləyindən deqana qan, Azərbaycan, ana yurdum, bütöv azad görməyincə, dad çəkizə gəlinləz yad. Ey qırmızı imperiya, əli qanlı cəllat dəyüz, dikili suz,
Zaman zaman üstüme it kıskıranlar, alayanlar, barayanlar. Koyuşsun dünya məni, hemen Türkem. Koyuşsun dünya məni. İkimesin alonda innen beni kalanlar. Ben Tanrı'dan her dertte Mekke, Kabe istiyorum. İsrail bir bayrağımla ben qələbe istiyorum. Ben qələbe istiyorum. Ben qələbe istiyorum. Yaşasın. Gəlirəm Qarabağ, gəlirəm. Tükənib düşmənin soyu gəlirəm. Qarabağ, gəlirəm. Düzlə, enişlə, yoxuşla. Düşüb payızda yağışla. Yubandım məni bağışla, gəlirəm. Qarabağ, gəlirəm. Bezmişəm daha köçündən. Biri qalmayıb üçündən. Bir də çıxmaram içindən, gəlirəm, Qarabağ, gəlirəm. Qovum dağ boyda dağımı, görmək üçün oylağımı, asa-asa bayrağımı, gəlirəm, Qarabağ, gəlirəm. Ölüm nədir? Ölüm nədir? Öldürməyə, alovunu söndürməyə, gül üzünü güldürməyə, gəlirəm, Qarabağ, gəlirəm, gəlirəm, Qarabağ, gəlirəm. Allah bütün askerleri, bir tane karşıya çıksın, yaralı askerlerimiz var. Allah onlara şefa versin. Bak, benim de bir kardeşim oğlu, bir bacım oğlu indi yaralıdır. Allah bütün askerlerimize şefa versin. Onlar bizim uğrumuzda, yardımlı uğrumuzda, Azerbaycan uğrunda. Biz onlar olmasaydı biz burada hiç ne diyebilmez. Her ağızda bir dua. Eşk olsun oğlanlar, oğullarımıza, yardımlı oğullarına, Azerbaycan oğullarına. Eşk olsun ordumuza. Amin. Eşk olsun. Eşk olsun. Eşk olsun. Allah şehirlerimize rahmet eylesin. Allah'a nasip eylesin. Canım, senin o balonun, balonun timsalinde neçə dənə bura bak, dığanı. Dığanı öldürmüşü, kanlarında hamısını almış. Allah'a and olsun. Allah'a and olsun deyirəm. Bravo, onların kanları yerdə qalmayacaq. Hələ ki de ağır olar. Allah Sənin qardaşın olan yerdə bax, şəxsən biz orada. Həm gəldikdə mənim oğlu Asim var, o bilir, demişəm, mənim haqqında verirəm ki, plan şad, plan rayonundan, plan kətdən məsələn getdiyinə görə. Allah onu qəni-qəni rəhmət edəsin. Amin. Onun qanı alınıb, bəs qədər alınıb, yenə də alınıb. Onun üçün narahat olunmur. O şəhid ömür boyu da həmişə yaddaşımızda. Allah onu rəhmət edəsin, onun timsalında bütün şəhidləri. Allah rahmet eylesin bütün şehitlerimize. Salih kardeşimiz. Şuşa yaylağını siz kumanamadın. Kar bülbülünün gözleri doldu. Topkana meşesi saçılıyor. Gel boylar bana. Ay vətən olun, Şuşa yaylağını, siz dumanı olun. Allah rəhmət eləsin. Qalan əsgərlərimizə canı sağ eləsin. Qardaş, sənin qanın alınıb, yenə də bəs qədər alınıb, yenə də alınıb. Beşəsi saçını yordu, gəl boyuna qurban, ay vətən olun. Gel boyuna kurban, ay vətən olun.
Şehit olan bütün oğullarımızın ruhlarındadır. Vətən elə belə oğulların içində vətəndir. Və bugün bu xalqın birliyin, yəni biz qardaşımızı qarşıladıq, yəni bütün rayon əhalisi qarşıladı və bu millətin ruh yüksəliyi. Yəni əsas verici zahir qardaşım, yəni qələbə çox da uzaqda deyil, yaxın vaxtda inşallah Ali Başkomandanın rəhbərliyi ilə biz qələbə çalacağıq. Çünki buna bizim xalq böyük xalqdır, bizim xalqın xətaisi var, onun babəki var, nəbisi var, həssi var, mübarizi var, poladı var və digərləri var. Yəni vətən belə uğurların sayəsində heç vaxt uduzmaz. Allah səni qorusun, sənin timsalında bütün mərd hüzətli oğulları. Eşk olsun sənə. Allah sizə olsun. Allah rəhmət. Allah rəhmət. Cəngəbər qardaşımızın da ruhun şad eləsin. Bu da elə belə oğul olmayıb. İnşallah. Neçə dənə düşməni məhv eləyib, öz demək tankist olub. Və ruhu şad olsun, yəni belə demək olsun ki, bizim fəxr edəsi oğlumuzdur. Və yenə də sizin dayıyə də, sizə də biz Allahdan səbir diləyirik. Yəni başınızda tutun, yəni bu tək sizin evinizin deyil, tək bu günəşdən getməyib, bu eldən gedib, bu Azərbaycandan gedib. Eşk olsun Azərbaycanın belə oğullarını, ruhları şad olsun. Allah sizə rəhmət. Ay gələndə gəl oğlum, cihan yanar sən güləndə gül oğlum. Bir yollardır, hak yoludur bul oğlum. Yeri bilmək, göyü bilmək bil oğlum. Çabuk büyü, çabuk yetiş tez oğlum. Çakal gəzən şu dağlarda gəz oğlum. Çabuk büyü, çabuk yetiş tez oğlum. Çakal gezen şu dağlarda gez oğlum. Gez oğlum, vatanına göz dikeni ez oğlum. Dostun kim, düşmanın kim sez oğlum. Tarihini şerefinle yaz oğlum, yaz oğlum, gez oğlum. Vatanına göz dikeni ez oğlum. Dostun kim, düşmanın kim sez oğlum. Tarihini şerefinle yaz oğlum, yaz oğlum. Yol oğlum, dört bir yana salmalısın kol oğlum. Ekmeğini aç olanla böl oğlum. Haram yeme, hak uğruna öl oğlum. Çabuk büyü, çabuk yetiş tez oğlum. Çakal gezen şu dağlarda gez oğlum. Çabuk büyü, çabuk yetiş tez oğlum. Hain gezen şu dağlarda gez oğlum, gez oğlum. Vatanına göz dikeni ez oğlum. Dostun kim, düşmanın kim sez oğlum. Tarihini şerefinle yaz oğlum, yaz oğlum, gez oğlum. Vatanına göz dikeni ez oğlum. Dostun kim, düşmanın kim sez oğlum. Tarihini şerefinle yaz oğlum, yaz oğlum. Zalimlere uyum
malsın kin oğlu. Nefis gibi mantık yutan de oğlu. Mağrur olma, insanları sev oğlu. Çabuk büyü, çabuk yetiş tez oğlu. Çakal gezen şu dağlarda gez oğlu. Çabuk büyü, çabuk yetiş tez oğlu. Gülü gönderin aydın oğlu. Gelin oldu, sınav demeden mi oldu? Eşk olsun ha. Eşk olsun Belan Bey. Vatanına göz diken yaz oldu. Dostu kim, düşmanın kimse zor. Tarihin şerefinle yaz oldu. Yaz oldu, gez oldu. Vatanına göz diken yaz oldu. Tam yaz, rahim eylesin. Dostluk kim, düşman kimse zor. Amin inşallah. Amin, amin, amin. Bunları koruyanlara da teşekkür ediyorum. Sağ ol aynı anda. Allah yaman günü daha göstermesin. Bütün askerlerimizi. İlham Aliyev de sağ olsun. Sağ ol, sağ ol. Sağ ol. Yetim balama. Sağ ol. Diri gönderdi. Siz sağ olun ki siz vətən sağ olun. Analar zahar kimi övladlar böyüdür, vətənə xidmətə göndərirsiniz. O dənizdir. O ünvandır. O dəyişməyən zamandır. Yanımda hər şey yalandır. Bütün düzlər anamdadır. Mükəmməl vurar naxışı. Nələr danışmaz baxışı. Üzündə evlad qırışı. Dərin izlər anamdadır. İqbalam, yazdım düzünü, baxdım, yoxladım yüzünü, kimsə öyməsin özünü. Gözəl gözlər, anamdadır olsun. Beş dostlar anamıza. Ağlama ha. Ağlama. Sevinç yaşında göz yaşında. Yazılı bacı ağlama. Hem böyle şüdayetli oğlum var. Hem böyle asker bizim asker. İbal gör ne diyor? Dur orada. Dur ve şaş içeri. Bu bir zarafat hemşe. Hiç zarafat yok. Sağ olun. Sevinç. Göz yaşı olsun. Çok sevindim, çok sevindim. Zarafat satın faktur. Faktur abi. Yok ben bileyim. Sen sen. Ben 40 yılı dostum. Elimin özü dedi. Elimin özü dedi. Sadece benim için de yüreğden geleni zarafata diyor. Zarafat dedi. Elimin yok. Hakkım var senin ne kadar. Sana cevap söz demeye olaydı. Askerlerimizin sağ salamat kaysın. Şu kurbanlardan olan hayatında kesilsin. İnşallah. İnşallah. Ulan yüreğine kurma. Hamsınlar çok şeyler. Hamsınlar tecerrü insanlar. Arka cephane şu yaşlılar yürüyler. Fəxriyyəm mənim kəndimdə, elimdə, obamda belə bir gözəl, belə bir dəyərli, qriyyətli oğlumuz var. Fəxriyyəm onunla ki, gedib biz də gedə bilməsiyik, bizim əvəzimizdə gedib iştirak edib döyüşlərdə. Say yox, hesab yox, nə edib, nə işlər görüb, şükür Allah. Bütün Allah tala bütün ordumuzu qorusun, kömək olsun ordumuza, başda Ali Başkomandanımız olmaq şərtiylə. Allah hamısını qorusun. İnşallah qısa müddətdə bizim torpaqlarımız hamısı alınar. Biz də gedərik Şuşada, Laçında bayrağımızı dikərik. Çox sağ olun, var olun. Fəxr edirəm mən bu qardaşıma. Şuşada bir gün səni
düşmən at oynadır araz boyunca. Qəlbim qan ağlayır bu gənc yaşımda. Gəl boyuna qurban ay vətən ol. Qəlbim qan ağlayır bu gənc yaşımda. Gəl boyuna qurban ay vətən ol. Şuşa yaylağını siz duman aldın. Kar bülbülümün gözleri doldu. Topkana meşesi saçını yordu. Gel boyuna kurban ay vətən ol. Şuşa yaylağını siz duman aldın. Kar bülbülümün gözleri doldu. Topkana meşesi saçını yordu. Gel boyuna kurban ay vətən ol. Gel boyuna kurban ay vətən ol. Başımıza neler dedir. Gel boyuna kurban ay vətən ol.